Bütün səyləri birləşdirib eyni hədəfə yönəltmək lazımdır. Məqsəd birdir, Azərbaycanı tanıtmaq. Xaricdə təhsil, təcrübə, mütəxəssis işi, Azərbaycanın xaricə çıxışı və intellekt mübadiləsi. Bu barədə danışacağıq. Salam, hər vaxtınız xeyir. Gənclər efirdədir. Biz yenə də gənclərin meydanındayıq. Studiyamızda gənc dostlarımız əyləşiblər. Hər birinizi salamlayırıq, dostlar. Bugün intellekt mübadiləsindən, bilik və təcrübə mübadiləsindən danışacaq. Ümumiyyətlə, intellekt mübadiləsi nədir? Bax, bu barədə ətraflı bizim ekspert qonaqlarımızla bugün müzakirə aparacaq və zalda əyləşən dostlarımızla bilavasitə həmin müzakirələrdə iştirak edəcəklər. Qarşılayın. Şahin Seyidzadə, Azərbaycan Respublikası Təhsil Nazirliyi Sabah layihəsinin rəhbəri. Zümrüd Cəlilova, Counterpart International-da proqram mütəxəssisi, Ekol Bakunun həm təsisçisi. Elmar Quliyev, Erasmus proqramı ilə bağlı 3 beynəlxalq təşkilatın Azərbaycan nümayəndəliyinin təsisçisi. Şöylə Eminbəyli, Bakı Amerika Mərkəzində İngilis dili proqramları üzrə mütəxəssis. Salam, dəyərli qonaqlar, xoş gəlmişsiniz. Bugün intellekt, bilik və təcrübə mübadiləsindən danışırıq. Elə ilk olaraq Şahin müəllim, sizdən başlayaq. İntellekt, bilik, təcrübə mübadiləsi. Bu haqda nə deyə bilərsiniz? Bu, əslində, bugünkü əskin trendidir. İntellektin sahibi artıq qlobal dünyadır. Yəni, intellekt hansısa bir dövlətə, cəmiyyətə məxsus deyil. Dövlət, cəmiyyət sadəcə bu intellekti realizə etmək üçün bir meydandır. Sözsüz bu olub, var və mövcuddur və olacaq. Ona görə ki, səhhətlər pozulur. Müxtəlif proqramların, dövlət, ictimai, beynəlxalq təşkilatların vasitəsilə, müxtəlif təhsil proqram vasitəsilə tələbələr, gənclər, müxtəlif mütəxəssislər daimi müxtəlif ölkələrdə, daimi müxtəlif məkanlarda təcrübəni yığırlar. Və sual əmələ gəlir, əsas orada biz bundan nə qazanırıq? Biz bundan nə qazanırıq? Bu məsələyə 3 istiqamətinə yəqin ki, baxmaq lazımdır. Fərd olaraq nə qazanırıq? Fərd udur, yoxsa uduzur? İkinci, bu peşə, iqtisas, bu istiqamət nə qazanırıq? Və üçüncü, buna ilk investisiya eləyən, yəni, İlkin ibtidai tədris alan, orta təhsili, institutu və s. müxtəlif mərhələlərdə dövlətin investisiyasıdır da, orta təhsil də investisiyadır, dövlət burada nə qazanır? Elmar müəllim, dövlət gənc tələbələrin xaricdə təhsilini dəstəkləyir. Ümumiyyətlə, xaricdə təhsilin nə kimi üstünlükləri var? Əslində, xaricdə təhsilin çox üstünlükləri var. Çünki bildiyiniz kimi, Azərbaycan da gənc ölkədir və bəzi ixtisaslar, bəzi sahələr var ki, bizdə tam inkişaf etməyib. Ona görə biz xaricə üstünlük tuturuq ki, tələbələr, hansı ki, bu sahədə daha da inkişaf etmiş ölkələrdə təhsil alsınlar və yaxud da ki, orada mübadilə proqramlarında iştirak etsinlər və ölkəmizdə qayıdıb o sahəni daha da inkişaf etdirsinlər. Yəni, bu baxımdan daha üstünlük tutulur. İntellekt mübadiləsindən danışdıq. Şahin müəllim də vurğuladı ki, bu dünyada hazırda bir trenddir və bu trenddən geri qalmamaq, bu trenddə adaptasiya olmaq necə mümkündür? Ümumiyyətlə, onun mənfi və müsbət tərəfləri nədir? Müsbət-mənfi söhbətlərində əsas odur ki, itirən tərəf kimi. Yəni, insan əgər son nəticə nədir? Fərd uğurlu olmaq istəyir, özünü realizə etmək istəyir. Olsun mədəniyyət sahəsində, olsun incisinin sahəsində, olsun ilmi sahəsində. Yəni, əgər biz sadə bir Maslow piramidasını götürsünək, özünü realizə son səviyyə. Özünü realizə edirsə, deməli, o tamamilə rahatdır. Növbətə sual olur ki, 10 ildən, 15-20 ildən sonra özünün nətər bunu artıq axı böyük bir intellekt mübadiləsində əks adası olmadı. Mən qoyulmuş zamanın, qayılmış investisiyasını qaytarmaq istəyirəm. Və burada kim qaytarır, kim udur, kim uduzur. Bir tərəfdən belə bir mövqə var ki, dövlət uduzur ki, bizim tələbəmiz gedir, oxuyur xaricdə, soğuk xaricdə qalır və dövlət uduzur. Söhbət ondadır ki, əgər bu tələbə öz Azərbaycanlılığını saxlayırsa, əgər bu tələbə öz ixtisasına görə, öz biliyinə görə, o ixtisasın təcrübəsini sonra müxtəlif proqram vasitəsilə Azərbaycan gətirirsə, o tələbə əgər hər hansı bir uğur qazanırsa və unutmur ki, bu Azərbaycanlıdır, o zaman dövlət yəqin ki, udur.
Bəli, əgər dövlətə qayıdıb həmin təcrübəni tətbiq edəcəksə, bu dövlətin bilavasitə uğurudur. Əslində o passiv də qayıda bilər. Mütləq deyil fiziki cəhətdən qayıda. Bu gün məsələn, bu gün startap dünyasının məkanı, vətəni yoxdur. Yəni o səhhətsiz bir şeydir. O digitaldır, qlobaldır. Yəni hansısa bir şirkətin ofisi, hansısa bir ofisin məkanı ola bilər. Amma dünya tamamilə başqadır. O fiziki cəhətdən qayıtmaya bilər. Orada ola-ola burada fayda gətirə bilər. Yəni, bu gün müxtəlif proseslər uğuru təmin edir. Fiziki mövcudluq müxtəlif sahələrdə lazım ola bilər, amma bu mütləq hal deyil. Yəni, biz vaxtı ilə 19-cu əsrin sonlarında, 20-ci əsrin sonlarında da Qor seminarisində Azərbaycan dövlətinə məxsus olmayan, Qor seminarisində təhsil alan bizim o zamanın inteligensiyasından 100 ildən sonra biz fərq edirik. Yəqin ki, onlar orada oxuyan zamanda biz düşünmürdük. Deyək, onlar gedib Gürcüstanda qalacaqlar, Avropada qalacaqlar. Sual ondadır. Sual ondadır ki, bu addımı həmişə etmək lazımdır. Ona görə, əgər sən bu okeanda üzmək istəyirsən, sən dənizə girməlisən. Zümrüd xanım, intellekt mübadiləsi barədə siz nə deyə bilərsiniz? Ümumiyyətlə, tələbələrin xaricdə təhsili barəsində fikirlərinizi eşidək. Mən kolleganın dediyi məsələyə də toxunmaq istəyərdim. Həqiqətən bəzi peşələr, ixtisaslar var ki, misal üçün, Azərbaycanda hələ inkişaf etdirməyib. Onlardan biri gender bərabərliyi üzrə ixtisaslardır. Gender studies deyirlər onlara. Mən də o tələbələrdən biriyəm ki, hansı ki, Azərbaycanda bu ixtisas üzrə təhsil ala bilməyən, xaricdə bunu axtarıb tapan, amma sonradan qaydan, TFS-ini də çalışıb verirəm. Bakı dövlətdə, misal üçün, kafedra var, gender və tədqiqi psixologiya kafedrası. Rəna İbrahimbəyeva kafedranın sədri. Orada gender fəni artıq 90-cı illərdən tədris olunur BDU-da. Sabah qruplarında da sağ olsunlar, bəzi qruplarda bunu keçirib bu fəni. Maraq çox yüksəkdir. Mən 3 il BDU-da dərs demişəm. Hər bir fakültədə maraq çox yüksəkdir. İnsanlar bunu yenilik kimi qəbul edir, bunu araşdırır. Bunun haqda layihələr keçirir. Mənim bir çox tələbələrim, misal üçün, asan xidmətdə könüllü fəaliyyət göstərir və yaxud ayrı bir məsələlərdə məni dəvət edirlər ki, mən daha çox insanlara bu məsələləri çatdırım. Yəni, tələbat çox yüksəkdir. Sadəcə olaraq, məncə, çıxışımız çox azdır bu məlumatlara, çünki dil bariyerimiz var. Təəssüf ki, misal üçün, mən hal-hazırda müşahidə edirəm ki, ingilis dilini, fransız dilini və s. çox az tələbələr bilir. Mən qrupa, misal üçün, daxil olanda həmişə onlardan soruşuram dilik bacarıqlarını, çünki bu mövzu üzrə araşdırmalar məhz Avropada və Amerikada daha çox aparılır. Yəni, düşünürsünüz, hətta ingilis dilini belə gənclər arasında az adam var ki, bilir. Mən təcrübəmə əsasən deyirəm. Bəs Şöhlə xanım nə deyə bilər bu barədə? Yəni, digər qonaqların sözünə qüvvət olaraq demək istəyirəm ki, yəni biz, mən Amerika mərkəzində çalışdığım müddətdə biz ABŞ-da təhsil almış və qayıtmış gənclərlə çox çalışmışıq və həqiqətən də mən deyə bilmərəm ki, biz o gəncləri itiririk, çünki onlar doğrudan da qayıtdıqdan sonra yəni Azərbaycan üçün, Azərbaycan gəncləri üçün çox işlər görürlər. Bu müxtəlif nə bilim, liderlik bacarıqları, proqramları, həm ingilis dili, yəni inkişafı üçün proqramlar və digər sahələrə, mövzulara aid proqramlar onlar keçirirlər. Yəni, fiziki olaraq Azərbaycanda olmasalar belə, yəni mən özüm şahidə olmuşam və bir neçə belə deyək, proyekt işləmişik ki, yəni xaricdə, Amerikada ən çox olan gənclər onlayn olaraq proqramlar keçiriblər gənclərlə və yəni bu, bilmirəm, siz yəni bizim gənclər də yəni məlumat alır, almırma, amma düşünürəm ki, yaxşı olar ki, bizim gənclər də daimi araşdırma etsinlər, yəni bu cür proqramlara çıxış axtarsınlar ki, onlar da yəni xaricdəki olan bizim yəni gənclərimiz fəxrlərimizdən yararlana bilsinlər gələcəkdə. Statistik hesablamalara əsaslansaq, qaydan tələbələr çoxdur, yoxsa gedib qalan tələbələr? Bilirsiniz necə, o biraz çətindir demək, çünki təxmini hesab heç olmasa. Qayıtma hamısı qayıdırlar, belə deyək, çünki mən yəni ABŞ proqramları haqqında danışa bilərəm ki, o proqramların həm dərəcə verən, həm dərəcə verməyən proqramların, yəni ondan asılı olmayaraq o proqramlar siz gedirsiniz Amerika, bir müddət təhsil alırsınız, qayıdırsınız və yəni qayıtmaq mütləqdir. Ən azı 2 il, yəni siz qayıdırsınız Azərbaycana və öz belə deyək, give back deyirlər, öz cəmiyyətlərinə geri qaytarmalıdır bilikləri. Və mən də düşünürəm ki, ümumiyyətlə bütün sahələr ölkədə inkişaf etdikcə o bizim xaricdə ümumiyyətlə təhsil alan tələbələr ölkəyə qayıdacaq. Çünki misal üçün neft qaz sənayesi üzrə təhsil alıb
Azərbaycanda, yəni öz təcrübəsini tətbiq etməyəndən sonra hansı digər, misal üçün, neft ölkəsində tətbiq etməlidir ki? Yəni, neft ölkəsi öz ölkəsidirsə, məsələ burada da tətbiq edəcək. Gənc dostlarımızın da fikirlərini eşidək. Buyurun, dostlar, siz nə düşünürsünüz? İntellekt axını mənfidir yoxsa müsbət? Bir dövlətin, ümumiyyətlə, vətəndaşlarının, cəmiyyətinin intellekt qabiliyyəti olması mühüm məsələdir. Çünki, məsələn, o dövlətin əgər cəmiyyəti intellekti inkişaf edərsə, onun həm iqtisadiyyatı, həm siyasəti olduqca güclü inkişaf edir. Məsələn, mən xaricdə oxumağa bir tərəfdən həm yaxşı baxıram, həm pis baxıram. Nəyə görə yaxşı baxıram? Məsələn, bizim gənclərimiz gedir xaricə, dövlət ona müəyyən pul məbləği ayırır, onun orada qalmağı, yeməyi, sonra ona orada aidə təqaüdlər verilir. Məsələn, tutaq ki, mən elə bir ixtisası oxuyuram ki, orada bunu Azərbaycanda zəif inkişaf edib, düzdür. Həmin orada olan müəllimləri, məsələn, bu gün Azərbaycanda bir çox universitet eləyir, xaricdə olan müəllimləri gətir həmin ixtisas sahəsində Azərbaycanda heç olmasa ən azı 10-15 gün ərzində onlar seminarlar deyirlər, hətta Azərbaycanda qalıb Azərbaycan adət-ənənəsini belə öyrənirlər. Hətta mən şahid olmuşam ki, məsələn, dünyanın bir səhv eləməmsə İngiltərədən universitetdən gəlmişdilər, müəllim heyəti gəlmişdi. Haradasa 10-15 gün onlar mühazirə edirlər, həddən artıq Azərbaycan gəncini sevdilər, onların istedad bazarına böyük qiymət verdilər. Yəni, bu cəhətdən baxdıqda, mənim fikrimcə, onları gətirib bizdə onu təmin etmək, dövlətimizlə tanıtmaq, gənclərimizlə, demokratiya mühitinə tanıtmaq daha gözəl olardı. Şaməm, sizin nəsə əlavəniz var burada? Gənc çox yaxşı qeyd elədi. Mübadilə tək göndərmək deyil də, həm də qəbul etməkdir. O ölkələr ki, hal-hazırda təhsil islahatlarına məşğuldurlar və Azərbaycan o prosesdədir. Bütün dünyada iki növə bölünürlər. İtqal və ixrac. Yəni, o dövlətlər var ki, kim təhsil, beynəlxalq təhsil trendlərini ithal edir. Belə dövlətlər var ki, ixrac edir, tələbələr göndərmir, tərkəz, gedin, öyrənin, qayıdın. Azərbaycan dövlət proqramı vasitəsilə daha çox tələbələr göndərirdi. Və çox böyük sual qaldı, onlar qayıdırlar, qayıdırlar. İndi daha çox ithalla təhsil sistemimiz, yəni o balansdır, o daimə bir balans olmalıdır. Mübadilə tək deyil, mənim tələbəm getdi, öyrəndi. Mübadilə həm də ki, orada İngiltərədən gələn professor burada gəldi, öyrətdi. Yəni, bu da Yəni, biz təklükəni tək görməyək də, tələbəmiz getdi orada, gördü ki, orada realizə oluna bilər, dövlətə qayıtmır. Başqa onda bir təklükə var. Harici professor gəlir burada tələbə dərs deyir, o belə yetişir ki, o görür ki, burada realizə olunmur. O da gedə bilər. Amma ümumiyyətlə, hər hansı bir tələbənin xaricdə qalıb orada özünü realizə etməsinin mən mənfi tərəfindən daha çox müsbət tərəfində dəyərləndirəm. Nəyə görə? Fəxarət hissi ilə vurğulaya bilirik ki, misal üçün, hər hansı bir ölkədə Azərbaycanlı çalışır, hər hansı bir ölkənin televiziyasında, şirkətində Azərbaycanlı çalışır. Bu, vətəndaş mövqeyi kimi çox yaxşı mövqeydir. Amma dövlət mövqeyisi var da. Siz vətəndaş kimi düzgün mövqeydirsiniz. Dövlət burada, dövlət nədir? 9 milyon, 10 milyon artıq əhalimiz, bu insan kapitalıdır. İnsan kapitalı nədir? Mən sənə qoyulmuş bilik, dövlət təsir sistemi, bilik də, o qoyulmuş 10 illik investisiyada puldur. Deyir, indi dövlətdə qaytar. İntellektin məqsulu olmalıdır. Məqsul nədir? Mən şirkət yaradım, nəsə satıram. Gedib dövlətdə işləyirəm, öz işimi göstərirəm, biznes işləyirəm. O məqsul burada realiz olunmuyumsə, sözsüz orada realiz olunacaq. Və biz daim onu bilməliyikdir. Haradasa həmişə bundan daha yaxşıdır. Haradasa bundan həmişə yaxşıdır. Və əgər biz həmişə onun dalınca qaçacaqsa, axıda udacaq. Bu həmişə bir balansdır. Bəli, vətəndaş olaraq siz sevinə bilərsiniz. Amma dövlətin iqtisadiyyatına bu heyə gətirmir. Dövlətin iqtisadiyyat dövriyyəsinə bu heyə gətirmir. Sual əmələ gəlir, dövlət 10 illik orta təhsili verib, öhdəli götürüb, öyrədib, müəllimin maaşını verib, kitab verib. Deyib ki, 10 il yetiş, İndi 10 il, mən 10 il nisbi deyirəm də, 11 il, müxtəlif məktəblərdə 12 ildir və s. Harici ölkələr var ki, 13 il təhsil verirlər, orta təhsil. Yəni, investisiya edirlər, sonra deyirlər ki, hə, çox sağ ol, mən səni yetişdirdim, indi gedə bilərsən. Söhbət edəmək gəlir, bəs o insan kapitalı kim qalacaq? Bir neçə reallıq var. Bir, bizim Azərbaycan dövlətdə ildən ilə şərait yaxşılaşır. Şərait yaxşılaşır, o deməkdir ki, gənclərimizin gözü açılır. Yəni, 15-20 il bundan qabaq və indiki şərait tamam başqadır. Tamam başqadır və gənclərimiz nə qədər tez inkişaf olunur, hər növbəti nəsil bundan qabaqki nəsildən inkişaf olmalıdır. Bu qanundur, təbiətin qanundur. Əgər o inkişaf edirsə, o daha çox şeydir. Gənc həmçə istəyir. Gənc deyir, mən sənə verirəm dövlət. Sən mənə qutdurmalısan, sən mənə harcı göndərməlisən. Ona görə ki, vardın hələlik öyrəşdirib onu ki, sənə həmişə nəsə verəcəklər, qayrı göstərəcəklər. O zaman o böyüyü ki, o demir, mən istəyirəm, o demir, mən verirəm. Bax, gənc həmişə istəyəcək.
Onu taxlamaq olmaz. Və qlobal, əgər biz qlobal dünyaya, qlobal dünyaya da iki şey gətirməlisən. Ya pul, ya mədəniyyət. Azərbaycan dövləti mədəniyyət gətirir. Və inkişafın məhələləri var. Avropada ilk universitet nə vaxt əmələ gəlib? Və ilk Azərbaycanlı universitet nə vaxt əmələ gəlib? İnkişaf məhələləri var. Həm hər dövlətin, hər cəmiyyətin öz inkişaf məhələləri var. Və düzgün deyil müqayisə eləmək 500 illik olan dövlətdə, ali təhsil sistemində olan dövlətdə, xalq hazırda ki, Azərbaycan. Şahin mən vurguladı ki, gənclər daha çox tələb etməyə meyillidirlər. Görəsən, zalda əyləşən gənclər bu fikirlə razıdır? Mənim ixtisasım beynəlxalq münasibətlərdir 3-cü kursdan və artıq bu ixtisas bağlandı. Beynəlxalq münasibətlər elə bir ixtisas ki, səhv eləmirəmsə, sabah qruplarında da tədris olunmur. Yəni, Azərbaycanda bu ixtisasa aid vakansiya da çox azdır və hətta Xarici İşlər Nazirliyi də praktika sayını çox azaldır və gənclərə daha çox şərait yaradılmır bu baxımdan. Ona görə də xaricdə bu üzrə təhsil alan tələbələr qayıtdıqdan sonra çox böyük problemlər yaşayırlar. Yəni, qayıtmamaq səbəbi də bu ola bilər. Siz ixtisas seçdiyi zaman sözsüz orada həm mühit, həm özünüz, həm valideynlər bunu təhlil eləməkdir. Belə ixtisaslar var ki, onun bir neçə ildən sonra tupiki var. Tupik, yəni ki, PR üzrə PR ixtisası yoxdur, communication var. Yəni, onun ixtisasları var da. İnsan kadr, adil kadr yoxdur artıq, insan resursları idarə etməsi var. Yəni, ixtisasların formatı dəyişilib, ixtisasın məzmunu dəyişilib, İxtisasın sifarişçisi dəyişib və ixtisas nə və necə sualına cavab verməsə, nəyə girdilər? Həkimlərin həmişə, müəllimlərin həmişə işsiz qalmayacaq. Ona görə ki, o ixtisaslardan ki, həm nə sualına cavab verir, həm necə sualına cavab verirlər. Yəni, nə bilirəm, mən necə tədbiq edeyim? Onlar artıq iş axtarmır, sistem onları axtarır. Maraqlıdır ki, digər qonağımız da sizin fikirlərinizdə tam olaraq razıdır yoxsa? Zümrüd xanım, siz nə düşünürsünüz bu arada? Burada bir məsələyə toxunduq ki, misal üçün, xaricə göndərmək o qədər də faydalı deyil dövlətimiz yox, ölkəmiz üçün. Mən bununla razı deyiləm. Biz təhsili xaricilə almalıyıq. Eyni zamanda da mühitimizi yaratmalıyıq ki, insanlar qayıdıb tövbəsini də versinlər, özləri də inkişaf etsinlər, düzdür? Əgər ortada, belə deyək, sual yaranırsa, xaricə təhsil vacibdirmi? Bəli, ixtisasdan asılı olaraq vacibdir. Məsəl üçün, mən xaricdə Avropada belə deyək, hospitality and event management təhsilini almışam, turizm. Azərbaycanla müqayisədə turizm sahəsi struktur təhsil barəsində çox güclüdür. Amma biznes sahəsində isə Azərbaycan, hətta deyə bilərəm ki, çox Avropa ölkələrinə çox necə deyim, level çox yüksəkdir. Yəni, səviyyəsi, bəli, çox yüksəkdir. Biznes sektorda öz işini burada artıq görməlidir. Yəni, istənilən bir biznes sahəsi də mütəxəssislərin yetişdirilməsində maraqlı olmalıdır. Yəni, öz maraqlarını nümayiş etdirməlidir. Yəni, investisiya etməlidir buna. Artıq, yəni, universitetlər də o ixtisas yəni, ayırmaq məqamına çatanda bilməlidir ki, hansı ixtisasa daha çox ölkədə tələbat var. Elmar müəllim, siz yəni, Erasmus proqramında çoxlu sayılıb tələbələrin qısa müddətli təhsili proqramında çalışırsınız, yəni bu sahədə məlumatlısınız. Ümumiyyətlə, bu sahənin nə dərəcədə faydası var gənclərə? Biz əslində mübadilədən danışırıqsa, ilk öncə mübadilənin necə yaranması üçün imkanları bildirməli ki, gənclər bundan məlumatlı olsun. Və bu imkanlardan biri də Erasmus Plus proqramıdır. Bildiyiniz kimi, Erasmus Plus proqramı Avropa İttifaqının 2014-cü ildə yaratdığı bir layihədir və 2020-ci ilə qədər davam edir və bunun büdcəsi artıca 17 milyard avrodur. Və bu üç istiqamətdədir. Yüksək təhsil, gənclər və idman sahəsindədir. Və hal-hazırda da 2021-2027-ci il üzrə keçən il təsdiqlənir ki, artıq bu proqrama tələbatdan dolayı 30 milyard avro ayırdılar və bundan müxtəlif cür istifadə eləmək olar. Məsələn, indi biz danışacağımız öyrəsinin mübadiləsi, məsələn, burada gənclər mübadiləsi var, yüksək təhsil mübadiləsi var. Bu nədir? Bu, universitetlər arasında olan bir müqavilələrdir ki, hansı ki, tələbə Azərbaycanın hər hansı bir universitetdə oxuduğu müddətdə əməkdaşlıq etdiyi digər universitetdə Erasmus proqramında oxuya bilər. Məsələn, bunun da büdcəsini verir Avropa İttifaqı. Bu da yaxşıdır ki, artıq ölkəmizdən pul getmir və biz hər hansı bir Avropa İttifaqının maliyyəsindən yararlanırıq və bunu təhsil alır tələbə və mübadilə proqramlarının şərti olur ki, o gedir bir semestr oxuyur və qayıdır. Və bu da bizim ölkəmiz üçün yaxşı oxuduğu müddətdə ixtisasında daha dərindən mənimsəyir və bu imkanlardan daha çox yararlanır. Ali təhsil müəssisələrində islahatlardan və islahatlardan söz getdikdə isə
əməkdaşı olduğum İdman Azərbaycan Dövlət Bədən Tərbiyəsi İdman Akademiyasına yeni ixtisaslar yaradılmışdır. Hansı ki, bu ixtisaslar dünya bazarında rəqabət qabiliyyətli ixtisaslardır. Hansı ki, idman menecmenti ixtisası, idman jurnalistikası, idman tibbi reabilitasiya ixtisası, idman həkimləridir. Və bu ixtisaslar ərzində biz Böyük Britaniyanın digər universitetləri var. Hansı ki, reytingdə reytingli universitetlərdir. UCL-dir, Sheffield Hallam Universitetidir. Bu universitetlə əməkdaşlıq olur və tələbələr o xarici mütəxəssislər burada gəlib dərs deyirlər və onlar bilikləri yiyələnirlər və onların ora getməyə artıq yox, müəllimlər bura dəvət olunur və onlara Böyük Britaniyanın təcrübəli müəllimləri dərs deyirlər. Bəli, şöylə hamısınız Bakı Amerika Mərkəzində ingilis dili proqramları üzrə mütəxəssissiniz. Bir dili öyrənmək üçün insan öz üzərində çalışıb inkişaf etdirməlidir. Düzdür, yəni ingilis dilini öyrənmək istəyirsinizsə, özünüz ətrafınızda süni olaraq ingilis dili mühiti qurmalısınız və bu da artıq yəni tələbələrin nə dərəcədə buna marağı var, nə dərəcədə bunu istəyir, yəni məqsəd qoyursa ondan asılıdır. Gəlin təhsil sistemə və ümumiyyətlə bizim mühitə gənc olaraq baxaq. Övladımız var, kömək eləyirik, böyüdürük. Onun nəticəsini neçə ildən sonra görürük? 20-25, 30 ildən sonra. İndi biz körpəyə baxıb, deyir ki, sən niyə böyük kimi rəftar eləmirsən? Sən niyə böyük kimi göstərici göstərmirsən? Sən niyə böyük deyirsən hələlik? Yəni, birinci bir çox gənc ölkəyik. Çox gənc ölkəyik. Həddindən artıq çox gənc ölkəyik, ümumiyyətlə qlobal dünyada. İkinci, hər bir islahatın da zamanı var. Əgər islahat inkişafdırsa və əgər təhsil sistemini bir övladla bənzədək, o zaman bunun nəticəsi 5 il, 10 il. Amma əgər bu inkişaf yolunda ancaq müsbət trendlər var və mənfi trendlər arasında təcrübə yox, biz nəticə çıxardırıq, deməli, biz düzgün yoldayıq. Və təhsil, mən həmişə söyləyəm, mən təhsil sistemində olduğu üçün, xüsusilə də sabah qrupları, yəni özün çətinliyi var, mürəkkəbliyi var və təhsil dayanacaqsız bir yoldur. Onun son dayanacağı yoxdur. Təhsildən daimin, nədənsə biz narazı qalırıq. Xaricdə də təhsildən, qalırdansa narazıdır. O ki, qaldı istatlar, mən bir neçə məsələni qeyd etmək istədim, ingilis dili baxımına xüsusilə. Mən sabah qrupları haqqında daha söyləyəcəm. Bugün sabah qrupları 12 ali təhsil məssəsini birləşdirir. 2300 tələbə də təxminən 600 müəllim, professor, lektor heyətidir. 12 ali təhsil məssəsində biz də bir inkişaf yolu keçmişik. 7 ali təhsil məssəsindən başladıq. Ancaq Azərbaycan dilində, haradasa ingilis dilində. Bizdə indi Azərbaycan Dövlət Neft Sənaye Universiteti artıq 2 dildədir təhsil. 5 il bundan qabaq tələbə yox idi belə imkanı ingilis dilində təhsil alsın. İqtisad Universitetdə sabah qrupları tam olaraq ingilis dilindədir. Tam olaraq ingilis dilindədir. Rəssamlıq Akademiyasında Şahzadə Məktəbi, İngiltərənin Şahzadə Məktəbinin əməkdaşlıq memorandumu bağlamışıq. Tələbələr ingilis dili olmalıdır ki, orada incəsənət sahəsinin özünü görürsün. Yəni, müxtəlif dillərdə təhsil olunur. Yəni, indi o istiqamət var ki, ali təhsil məsələləri ikilik diplomlara, ikilik diplomlar nə deməkdir? Hansı bir müddət bizdə, hansı bir müddət xaricə sən təhsil alırsan, o, buradakı kreditlər, təhsil sistemi, oradakı institutu qəbul edir. Azərbaycan dövlət tərəfindən, təhsil naziri tərəfindən dəstəyi ilə UFAS Universiteti, Azərbaycan Fransa Universiteti, ikili diplom, Azərbaycan vətəndaşı burada oxuyor. Bu islahat deyilmi? Bu da islahat. İslahat mütləq deyil ki, o fervek kimi patlayış olsun və desin ki, çox yaxşı şovdur. İslahat daimi bir prosesdir, sonsuz bir prosesdir və bu gedir, sabah layihəsi o islahatın bir nümunəsidir. Hal-hazırda mən ancaq sabah layihəsi haqqında statistikanı bitirmək istəyirdim. 2017-2018-in məzun, 2018-in məzunların statistikasını söyləmək istəyirdim. Sadəcə məzun. 37%-i, yəni hər 3 məzundan biri yerli magistratura qəbul olunur. 17%-ı, yəni hər 6 məzuna biri xarici qəbul olunur. 54% bu bizim dövlət universitetinin tələbəsinin məzunudur da, bu bizim ali təhsil sistemimizin islahatın məzunudur da. Hal-hazırda bəlkə o məzun statistikası verir, 5 ildən sonra o elmi tədqiqatla verəcək, 10 ildən sonra o xansa bir müdafiənə verəcək, 100 ildən sonra o lütfizadə ilə bənzər bir nəticənə verəcək. Bəli, maraqlıdır ki, Erasmus proqramı üzrə neçə-neçə tələbə xaricdə təhsil alıb, 10 ildən sonra ölkəmizdə intellekt mübadiləsi sizcə necə olacaq? Yəni, ölkəmizdə nə kimi müsbət təsirlər olacaq? Bildiyiniz kimi, Azərbaycan Erasmus Plus proqramına proqram ölkəsi kimi, partnyor ölkə kimi
birbaşa yox, digər yollarla qoşulur və bu da ki, əməkdaşlıq etdiyi universitetdən asılıdır. Yəni, hər hansı bir proqram ölkəsi olan universitet, ali təhsil müəssisəsi ilə müqavilə bağlayır və bu proqrama tələbələr göndərə bilir. Məsələn, Azərbaycanda gedən tələbələrlə yanaşı, Azərbaycana gələn xarici tələbələr də var. Bəli, kifayət qədər çoxdur. Və biz 2015-ci ildə Erasmus tələbə şəbəkəsini təsis etdik ki, mən və yoldaşlarım ki, bu nə deməkdir ki, xarici tələbələrlə yerli tələbələr arasında bir mühitdir. Bu, hansı ki, siz bəyək vurguladınız ki, ingilis dili bilmə mühiti. Məsələn, ingilis dilini biz yükləməyək ki, ali təhsil müəssisələr verməlidir. Məsələn, formal və qeyri-formal təhsil var. Formal təhsili verir universitet, qeyri-formal təhsil isə tələbə təşkilatları, vətəndaş cəmiyyətində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları göstərir ki, bu da bir mühitdir. Məsələn, biz, mən özüm, Zümrüt xanım olsun və digər yoldaşlar olsun ki, bu ingilis dilini universitetdə yox, digər mühitdə, xarici mühitdə. Məsələn, Azərbaycanda beynəlxalq tədbirlər keçirilir. Biz onlarda könüllü iştirak edirik və hətta ki, Formula 1 keçirilir, Avropa oyunları keçirilir, İslam oyunları keçirilir və hal-hazırda UEFA Çempionlar Liqası Bakıda keçiriləcək. Və bura kifayət qədər könüllü cəlb olunub, işçi cəlb olunub və bu ingilis dilində dil bilgiləri mühüm rol oynayır. Dil bilgiləri mühüm, çünki ora xarici və xarici mütəxəssislərə də cəlb olunurlar, onlar ünsiyyətdə olar. Və artıq bu da dərk edir ki, ingilis dilində nə qədər vacibdir. Mən də onun kimi olum. Məsələn, bu hisslər var ki, məsələn, dil biliyi nə qədər çox olsa, o inteqrasiya daha çox olacaq. Dil bilikləri demiş, yəni maraqlı ki, gənclər dil biliklərinə nə qədər maraq göstərirlər? Təhsilimi ingilis dilində alıram və istər imtahanlarımız, istərsə də kolokviumlarımız, seminarlarımız hamısı ingilis dilində aparılır, mühasirələrimiz də daxil. Mən ingilis dilinə bağlı problemin sadəcə təhsil sisteminin problemi olduğunu düşünmürəm. Gənclər arasında ümumiyyətlə yanaşmada fərqliliklər var. İngilis dili bizə 4 ildə tədris olunmur. Məktəbdə biz 1-ci sinifdə Azərbaycan dilini öyrənməyə başlayanda ingilis dilini də öyrənməyə başlayırıq və əgər bunu 11 il ərzində tamamlaya bilsək, daha keyfiyyətli bir tədris sisteminə çata bilərik. İngilis dili vasitədir. Yəni, ingilis dili xarici dildə orta məktəbdə. Diqqətlə baxaq, xarici dil. Orada tədrissiz də maraq yaratmalıdır. İxtisas seçimdə müxtəlif nəticələr yaratmalıdır. Siz ingilis dilli məktəbdə oxumusunuz. Siz Azərbaycan dilində məktəbdə oxuyursa, sizin ingilis dili tədrisiniz, bəli, qarq hansısa bir imtihamı vermək ki, siz ingilis dili bilərsiniz. Məktəb öyrətmək ki, siz gidib onun tədrisinin əsasına ALS verəsiniz, TOEFL verəsiniz. SIT verəsiniz. Məktəbin bu öhdəliyi yoxdur. Məktəb hamıya bərabər, yəni əlaçıya da, iki alana da bərabər bilik verməlidir, bərabər imkanlar verməlidir. Bu imkanlardan müxtəlif səviyyədə hər bir şəxs özünə görə istifadə etməlidir və artıq ingilis dili aləti kim keçirdi və yaxud instituta qəbul bal kimi istifadə edir, bu tamam başqa bir tələbədir. Və öncədən biz bilməliyik ki, sifarişi kimdir? Bugün əgər ali təhsil sistemində ingilis dili mühit yaranırsa, inanın mı, 5 ildən sonra məktəbdə də, dövlət məktəbdə ingilis dili mühit olacaq. Sabah qruplarında ingilis dili tədris olunur və amma bu biraz selektiv yanaşmadır, mən deyərdim. Biz intellekt mübadiləsinə qayıdaq. Maraqlıdır ki, ingilis dili sadəcə vasitə ola bilər. Amma intellektin artması bilavasitə ingilis dilindən bağlı olmaya da bilər. Keyfiyyətli məqalələri harda oxumaq olar? Yox, keyfiyyətli məqalələri rus dilində də oxumaq olar. Tərcümə olunur, bugün, düzdür? Bugün reallıq ingilis... Keyfiyyətli laborator analizi aparmaq üçün orada ingilis dilinə ehtiyac yoxdur. Onlar sadəcə o analizi aparırlar bu kəşflərdə yəni. Qlobal dünyanın dilidir. İngiliz dili bizim üçün xarici dildir. Biz əbər intellekt mübadiləsində danışırıq, deməli biz bizim qutudan çıxmaq istəyirik. Əgər biz qutudan çıxmaq istəyirsə, qutunun kənarında başqa yol qaydaları var. Yol qaydalarında alətlərdən biri ingilis dilidir. Bugün ingilis dili bilmək üstünlük deyil, bilməmək zəiflikdir. Gəlin, onu reallığı qəbul edək. Rus dili mühütçdür, amma rus dili bilən şəxs və ingilis dili bilməyən şəxs ancaq Rusiya Federasiyasında təhsil davam edə bilər. Bugün müasir qlobal dünyanın bir parçası olmaq istəyirsən sən ingilis dili bilməlisən. Keçən il Fransa-Azərbaycan Universitetində təhsil alırdım. Bir semestrlik təhsil aldım, sonra universitetdən çıxdım. Universitetdə dərslər ingilis dilində idi və həqiqətən də ingilis dilində bizə heç nə tədris öyrədilmədən birbaşa ingilis dilində dərslər tədris olurdu. Və təbii ki, bu problem yaradırdı sözün əsr mənasında. Amma evə qaydandan sonra artıq araşdırmalar etmək və öyrənmək mənim öhdəmə düşürdü deyə mən özüm ingilis dilini artırıb özüm öz üzərimdə çalışmağa başlamışdım. Bir ay, təxmini bir ay
kursa da getdim, amma sonradan düşündüm ki, ingilis dili, ümumiyyətlə dil elə bir şeydir ki, insan gərək öz üzərində çalışsın. Yəni, bu mümkün deyil ki, kimsə gəlib sizə öyrədəcək və kimsə məcbur edəcək. Amma bizdə problem bilirsiniz nədir? İngilis dili öyrədəndə bizə qov filan da adi kəlmələr öyrədirlər. Bizə ixtisasımıza aid ingilis dili tədris olunmalıdır. Mövzumuz ingilis dilini bilib-bilməmək deyil. Əsasən, intellektual mübadilədən danışırıq bugün. Buyurun, siz fikir bildirmək istəyirsinizsə, buyurun. İxtisasım menecmentdir və düşünürəm ki, hal-hazırda ən aktual ixtisaslardan biridir. Mən ixtisasımı sevərək daxil olmuşam və oxuyuram da, öyrənirəm də. Bu, o demək deyil ki, mən orada xarici dil bilməliyəm, bilməməliyəm. Zaten ən əsas şərtlərdən biridir ki, düşünməməli ki, bizə bu elm verdi, bu daha üstün bir şeydir bunu bilmək. Onsuz da biz bilməliyik bunu. Necə Azərbaycan dilini biliriksə, eyni səviyyəyə yaxın dərəcədə, bizə lazım olacaq dərəcədə, o vəziyyətdən çıxa biləcəyimiz dərəcədə, istər ixtisasımıza uyğun, istərsə də gündəlik məişət danışıqların səviyyəsində də biz deyərdim ki, Azərbaycanda yaşayırıqsa, rus və ingilis dilini əsas olaraq mənimsəməliyik. Xarici təhsil məsələsində çox istərdim ki, ailələrə üzümü tutub mesaj göndərmək istəyirəm. Mən 3 il ərzində bir çox tələbə ilə ünsiyyətdə oldum, hansılar ki, çox çətinlik çəkirdilər xarici təhsil almaqla. İnsanlar istək də var idi, bacarıq da var idi, dil də öyrənirdilər. Valideynlər qoymurdular. Mən hal-hazırda qızlardan danışıram, qızların xarici təhsil almasından. Mənim hətta atam da öz vaxtı, mənim valideynlərim çox dəstəkli mənim təhsilimi hər bir yerdə. Lakin atam çox çətinliklə buna uyğunlaşırdı. Xarici təhsil alan qızları çox dəstəkləyirəm və yerlilərə də demək istəyirəm ki, icazəni verin. Bu, onların şəxsi inkişafı üçün çox vacibdir, ölkənin rifahı üçün çox vacibdir, gələcəyimiz üçün çox vacibdir. Yəni, bunu məhdudlaşdırmaq, bu əhalini məhdudlaşdırmaq çox böyük problemlərə gətirib çıxardır. İstəyərdim ki, xarici təhsil məsələsində qızların təhsilinə diqqət yetirilsin. Bir də mən razıyam ki, tələbələr, insanlar universitetlərdən, müəssisələrdən tam asılı olmamalılar. İnsanlar özü-özün inkişafına çox böyük diqqət yetirməlidirlər. Maraqlı ki, zalda əyləşən gənclər özlərini inkişaf etdirmək üçün nə kimi işlər görürlər? Mənə elə gəlir ki, bu dil insanın intellektual səviyyəsini artırır deyə, dilin üzərinə daha çox düşmək lazımdır. Belə deyək ki, dil insanın elə bir ki, riyazi qabiliyyətini də inkişaf elətdirir. Yəni, nəyi necə deməyi öyrədir. Və mən bir də bəyək qeyd etmişsiniz, gənclər daim tələb edir, düzdür. Məsələn, start-up layihələr irəli sürülür, müxtəlif konferanslarda tələbələrin, gənclərin fikirlərini dəstəkləyirlər. Və mən istərim ki, bütün universitetlərdə Azərbaycan və ingilis kursları yaradılsın ki, yəni ingilis kurslarında oxumaq istəyən, bu dili daha dərindən öyrənmək istəyənlər də var. Siz özünüz intellekt mübadiləsi deyirsiniz və bu mübadilə apararkən bir tool, vasitə olmalıdır və bu da vasitədə ən əsası dildir, deyərdim. Anladıq, çünki, dil vasitədir. Digər mərhələyə keçid edək. Dili bildiniz, bu sahəyə yiyələndiniz və siz dərdik ki, intellekt mübadiləsi ilə bağlı fikirləriniz eşidir. Bu mübadilənin aparılması üçün lazımdır ki, tələbələrdə istək olsun, bunu öyrənibsə bunu digərləri ilə paylaşsınlar və eləcə də bunun mühitin yaradılması lazımdır ki, bu mübadiləni bir-birlərlə apara bilsinlər. Mühitin yaradılması vurğuladı. Sizcə siz öz ixtisasınız üzrə burada lazımı pilləyə çata biləcəksiniz? Ölkənizdə. Kompüter elmləri ixtisası üzrə yəni, biraz... Yəni, bir yenilik edə biləcək, sümumiyyətlə buna cəhd etmişsinizmi? Yenilik düşünürük, start-up layihəmiz var. Düşünürük ki, bu start-up layihəsi ilə tələbələrə dəstək olar. Nədir layihəniz? Web-sayt yaratmağı düşünürük. Tələbələr arasında networking yaratmaq üçün, onlar arasında bir-birləri ilə biliklərinin bölüşməkləri üçün istəyirik bir tələbə network yaradaq və tələbələr orada öz biliklərini bölüşsünlər. Və düşünürəm ki, necə deyim, bu intellektual mübadilənin aparılması üçün onlar arasında bir əlaqənin yaradılması da önəmli bir amildir. Elmar müəllim, buyurun. İntellekt mübadiləsini mən belə başa düşürəm ki, məsələn, intellektual insan, insanların mübadiləsi. Məsələn, intellektual insan bir sahəni yox, bir neçə sahəni bilən insana deyilir. Məsələn, intellektual mübadiləsi biz iki cürə yanaşa bilərik. Bir ölkə daxilində, bir də ölkədən qırağa çıxan. Məsələn, ölkə daxilində bunu deyiriksə, buna ingilis dili biliyə ehtiyac yoxdur. Məsələn, intellektual İnsan o şəxs olur ki, məsələn, mən öz ixtisasım üzrə bilirəm və öz əhatəmdə həmin ixtisas üzrə insanlar yox, digər sahədən olan ixtisaslar olsun. Və artıq mən öz ixtisasımla yanaşı, digər insanların ixtisaslarını intellektual dərəcə mübadilə edirik və mən daha intellektualım. Məsələn, mən sahəm tutaq ki, idmandırsa, bir nəfər ola bilər, biologiya sahəsi olsun, digər sahələr olsun ki, bu cəmləşir və artıq insan intellektual insan olur.
Və mən bunu belə başa düşürəm ki, intellektual mübadilə budur. Əmrə müəllim, skeptiklər vurğulayırlar ki, dünyada artıq intellekt müharibəsinə başlanılacaq və start da götürüb hətta. Siz bu barədə nə fikirləşirsiniz? Məsələn, mən deyə bilərim ki, Azərbaycanda yetərə qədər intellektual sayılan gənclər çoxdur və istər yerli miqyasdə, istər də beynəlxalq miqyasdə olsun ki, məsələn, ətrafımızda olan insanlar yüksək qurumlarda işləməsi, məsələn, ölkə üzrə aparıcı sahələrdə IBM olsun, digər Microsoft olsun və digər yerdə işləməsi artıq Azərbaycanda belə deyək, intellektual insanların çoxluğuna qiymət verir. Şölə xanım nə düşünür? İntellekt mübadiləsini aparacaq kifayət qədər gəncimiz var. Yəni gənclərlə işləyirsiniz, onun üçün bu sualı. Bəli, kifayət qədər gənc var və istək var. Əsas odur ki, yəni istək olsun və xanımın fikrinə, yəni fikrinə çox razıyam, çünki yəni biz də istəyiriksə bu qlobal, bu intellekt müharibəsinin biz üzvü olaq yaxşı mənada. Yəni ən əsas üsullardan biri ingilis dilidir. Və belə deyək, yəni ingilis dilini bilmədiyimiz halda biz bir çox proqramlardan, bir çox yəni imkanlardan özümüzü limitlərə salırıq. Əgər dil alətdirsə, deməli digər alətlər də mövcuddur. Əgər onun cəmiyyətində o digər alətin vasitəsilə uğurlu olubsa, deməli bu biz bilirsiniz, qlobal çox dünya çox böyükdür. Mən gənclərə bir şey arzu edirəm. Dünyanın bir parçası olun. Ondan sonra qərar verin, siz şirkətə gətirəcəksiniz. Hansı cəmiyyəti və s. Azərbaycanlıları unutmaya qlobal dünyasının bir parçası olan gənc, o daimi faydalı olur. Ona görə ki, intellektin inkişaf etdirmək üçün mütləq halda çox gəzməlisən. Dünyanın dilində çox yaxşı misal var. Dünyanı görmüş şəxs. Dünyanı görmək üçün sən mütləq halda səfərə çıxmalısan. Dünyanı o demək deyilsən gedib Braziliyada mütləq halda olmaz. Sən daimi hərəkətdə olmalısan. Hərəkət İnsanın müxtəlif baxışları, müxtəlif vərdişləri, müxtəlif yanaşmaları inkişaf edir. Life skills. O çox vacibdir bugün həyatda. Yəni, bugün həyatda bədə ədəbiyyat nəsə uğurlu ola bilməlidir. İkinci, mütləq halda sən müasir ədəbiyyatı, müasir nəşriyyatı oxumalısın. Mütləq halda. Yəni, bədə ədəbiyyat 6-dan sonra 6-ya kimi peşəkar ədəbiyyat. O çox vacibdir. Yəni, Füzuli, Nizami, Lev Tolstoy o çox yaxşıdır. O, sənin dünya görüşü və artığı sırf olaraq ki, sən rahatlıqla ictimaiyyətdə söhbət edə bilərsən. Amma əgər sən iqtisadçısansa və institut sənə ancaq ev tapşırığı verirsə və sən ev tapşırığına səfər 3 dənə kitab oxumursansa, sual əmələ gəlir, intellekt nə deməkdir? Üstəqəm, digər çox var bir məqamı getirdiməsən. Biz nəyək görürsə, intellekt mübadiləsi qeyd edəndə ancaq böyükləri nəzərə tuturuq. Bəli. Gəlin, biz onu da unutmayaq ki, ailələrimiz uşaqlığa götürdükdə burada potensial intellekt də gedir. O da çox var, o da potensial intellektdir. O hansısa bir nəslin, adət-ənənənin, dəyərin daşıcısıdır. Onu da unutmayaq. Yəni, intellekt tək bilik gedən, oxumaq, 65 yaşında olan təcrübəli şəxs gedəndə öz övladların yanında ki, istəyət eləyir, artıq yaşayır orada. O da bir zaman. Şahim əlim, siz də bir ekspert olaraq məncə diqqət yetirdiniz. Biz bugün intellekt mübadiləsindən danışırıq və gənclərə söz verdikdə belə bir vəziyyət yarandı. Biz həmişə insan nə isə bilməyəndə günahı kimdəsə axtarır. Dərhal ingilis dilini vasitə kimi gətirdilər və onun da ardından vurğuladılar ki, ingilis dili düzgün şəkildə tədris olunmur, lazımı səviyyədə tədris olunmur. Sanki özlərinə bir müdafiə üsulu seçdilər ki, vəssalam, bizdik heç bir problem yoxdur. Biz intellektual olmaq üçün kifayət qədər potensialımız var. Bizə bircə ingilis dilini öyrədin, vəssalam, kifayət edəcək. Bu vərdişi onlara validin verib uşaqlıqda 3 yaşında. 3 yaşında bəraət edib müdafiə eləmək. Çox sadə bir misal sizə deyim. Uşaq stuldan yıxılanda validin stulu döyür. Uşağa mənfi 3 dənə mənfi xüsusiyyət verir. Biri qisas. Amma valideynlərin də üzərinə hər şey atmaq lazımdır. Yox, valideyn bugünkü 21-ci əsrdə valideyn savadlı olmalıdır. Biz birinci sinifə gələndə biz əlifbanı öyrənirdik. İndiki birinci siniflər artıq kitab oxumağı bacarmalıdırlar. Kitab oxumağın, bacarmağın 100% funksiyası valideyndir. Bəraət uşaqlıqdan verir, o böyüyür, sonra deyir, idmanda hakim günahkardır, instituta qəbul olunmayanda dövlət imtihan mərkəzi günahkardır. Amma əgər mən 18 yaşında gənc olaraq, burada gənclər, dərk edirlər ki, onlara nəsə çatmırsa,
O mən həmişə deyirəm, əgər sənin ağrıyan yerin varsa, aptekdən dərmanı sən almalısan. Şuurlu gənc bilirsə ki, ona hansısa bir bilik çatmır, hansısa bir vərdiş çatmır, hansısa bir kitab oxumalıdırsa, tak, günahkar dövlət, institut, cəmiyyət, məktəb deyil, günahkar bir şəxsdir, kimi güzgüdə görür. Və sual versin, son bir həftə ərzində hansısa kitab oxuyub, neçədən yeni söz öyrənib, hansısa vərdişlər yiyələnib, ona illi hədəfləri varmı? Uğur, intellekt nəticədir. İntellektə gedən yol var. Şaməm, görək gənclərimiz güzgüyə baxanda özlərini nə dərəcədə günahkar hiss edirlər. Buyurun. Mən indiki təhsilindən əlavə Bakı Dövlət Universitetinin biologiya fakültəsində bitirmişəm. Valideynlər mənə riyaziyyatı sevdiyim halda biologiya fakültəsində oxumağımı məcbur eləmişdilər. Həm də valideyn olaraq görürdülər, mən özüm də təbii ki, görürdüm. Yəni siz valideyninizi günahlandıran şəxslərsiniz. O mənada bəli, günahlandırıram ki, yəni düzgün vaxtında düzgün istiqamətləndirsəydilər, indi 27 yaşındayam. Etiraz edəydiniz? Etmişdim. Hətta ikinci kursda ərizə də yazdım rektora çıxmaq üçün. Əmrim, siz öz mövqeyinizi ortalığa qoydunuz və gələndə, o fikirə əks çıxdınız. Əmrim gələndə universitetdən, amma qərarı geriyə qaytardılar. Valideynlər ərizə yazdı və məni yenidən universitetə. Yenidən qaytardılar. Bəs valideynlərindən razı olanlar var? Valideynlərin bir növ uşaqların təhsili ilə bağlı olan təzyiqinə belə bir fikir bildirmək istəyirəm ki, məsələn, bizdə Azərbaycan mühitində belə bir situasiya var ki, məsələn, valideynlər çalışırlar ki, öz uşaqlarını daha prestijli ixtisaslara yönəltsinlər. Ola bilər ki, məsələn, uşaq bir növ istedadı başqa bir sahəyədir, amma valideyn bir növ onun qabağını kəsir. Məsələn, deyir, sən, məsəl üçün, nə üçün flankəsin övladından əksi olub tibbi oxumayasan, hüquq oxumayasan, gedəsən, məsəl üçün, memarlıq oxuyasan, məsəl üçün deyirəm, belə bir situasiyada var. Buna görə deyə bilərəm ki, məsələn, mən şəxsən universitetə qəbul olanda da bir növ belə bir şeyin şahidi oldum. Ancaq mənim də öz istəyim var idi ixtisasımla bağlı. Amma istədiyiniz ixtisasa qəbul olmaq? Bəli, özüm də istəmişəm qəbul olarkən. Ancaq belə deyim də, mən məsələn, ora qəbul ola bilməsəydim, bilirəm ki, bütün Azərbaycan ailələrində olan kimi bizdə də belə bir münasibət olacaqdır ki, məsələn, sən daha aşağı fakültəyə qəbul oldun, məsələn, də prestijli fakültəyə qəbul olmadın. Bu, necə deyim, sənin gələcəyin artıq körlanıb, yəni olmayacaq gələcəyində iş tapa bilməyəsən. Məsələn, ondadır ki, xalq hazırda biz gənc, yəni daha çox, indi biz də deyə bilər, hələlik gəncik. Biz gənc müşahidəçiyik, yoxsa aktiv oyuncuyuq. Yəni, biz müşahidə edib tənqid ediriksə, bizi həmişə resurs kimi istifadə edəcəklər. Yəni, sən özün resurssan, yoxsa sən resursu istifadə edənsən. Məsələ ondadır ki, gəncimiz bütün problemləri bilir. Sual, o özü nə edir? Birlik məqsədi yox, istəyi yox, niyyəti yox, arzum yox. Həmişə deyirlər gənclər, niyyətlərin kin olsun. Deyəm, ən çox pis arzudur. Niyyətlərin kin olsun, yoxsa məqsəd qoyub hədəfə çatarsan. Niyyətlə siz hədəfə çatmaq mümkün deyil. Bax, gəncə sual verirəm. Bir ilə hədəf var. Sual var, 2020-ci ildə sən avqustda nəyə nail olacaqsan? Bu çox, o çox böyük bir sual gəncin özünədir. Ona görə ki, gənclərin arasında da intellekt mübadiləsi var. Mənim çox yaxşı bir şey İlman mənim qeyd elədi. Azərbaycan daxilində də özəl və dövlət universitetləri arasında intellekt mübadiləsi var. Kim yaxşı tələbəni götürər? İşə götürən zamanı intellekt mübadiləsi, müharibəsi var. Hansı namizəti götürüm? Və sual verirəm. Hüquq fakültəsində iki tələbə bitirir, ikisi də əlaçıdır, ikisi də qırmızı diplomludur, ikisi də hüququ bilir, ikisi də ingilis dili bilir. Kimi işə götürün? Deməli, bu şərtlər vacibdir, amma kifayət deyil. Ona görə biz heç bir valideyni günahlandırmırıq, amma valideynlərin 18 yaşında, 20 yaşında olan gəncin nəticəsi olaraq, məqsus olaraq, yəni valideyni qiymətləndirmək üçün uşağa baxmalısın. Bu müzakirə olunmayan bir aksiomadır. Gənclərdən fikir bildirmək istəyənlər var. Mikrofonu götürün, eşidək sizə. Şahin, mənim sözünə qüvvət olaraq deyim ki, yəni qırmızı diploma namizədəm, yəni orta məktəbdə qırmızıdan bitirmişəm. Yəni valideynlərim əsas burada rol oynayıb. Yəni heç vaxt bizdə baskı olmayıb. Yəni birbaşa deyiblər ki, sən özün bilirsən, sən özün araşdırmalısan və sən özün öyrənməlisən. Yəni bu təkcə yəni universitet həyatında olmayıb. Yəni mən bu gün xaricə gedirəm, xaricdə ixtisasımı da özüm seçirəm, tək bu onda deyil. Yəni, orta məktəbdə seçib öyrənməyim şeiri belə, valideynlər mənim ixtiyarımı başlayıb və sonda hər zaman uğurlu nəticədə yəni, təbrik almışam, uğursuz nəticədə hər hansı bir dəstək. Yəni, başdan bir şey olmayıb. Məsəl üçün, mən Xəmsə və bu kimi olimpiadalarına qalib olmuşam. Yəni, o zamanda yəni, mənim ora gedəndə valideynlərimin xəbəri olmayıb.
Mən getmişəm və gəldə deyiblər ki, var artıq və sən bunu düzətmişsən. Mən düşünürəm ki, belə valideynlər az deyil, kifayət qədər var. Bəli, mənim ətrafımda çoxdur. Hər bir şeyi bir mənalı müəllimdə və ya təhsildə, məktəbdə, liseyə olsun, orta məktəb olsun və ya təhsil nazirliyində yəni axtarmaq lazım deyil. Bütün problemləri onlara yükləmək lazım deyil. Təbii ki. Bir mənalı onlar öz işlərini görürlər və görməsələr bugünkü gündə bu cür qürur duya biləcəyimiz gənclər arasında nə biz ola bilmərik, nə onları aramızda görə bilmərik. Biz problemi qarşımıza yox, problemi belə deyim də, qarşıya alıb onu böyütmək lazım deyil. Onun öhdəsindən gələcəyimizə əminik. Bir proqram var, layihə Xəmsə, intellektual yarış. 9 may günü bizim liseydə Xəmsə ailə yarışı. Ailələr, sırf şagird, ata, ana, yəni üçlük formasında çox maraqlı bir yarış idi. Deyərdim ki, bu ilk idi bizim liseyi üçün ən azından. Çox maraqlı idi. Yəni, çox Şahin müəllim də, digər ekspeditor... Bu təşəbbüsü özünüz göstərmişdir. Təbii ki, bu bizim özümüzdən də gəlir. Onlarla biz də bunun tərəfdarıq ki, müəllimlər elə təşəbbüslər göstərir. İnanırsınız, yəni çox gözəl işlər görülür. Danışmaq istəyən gənclərimiz varsa, buyursunlar. Ümumi mövzuya əlavəm var. Rəqabətçi mühit artır, yəni daha da artırılmalıdır. Bu nədən ibarətdir? Məsəl üçün, tələbə universitet vaxtı müəyyən şirkətlər və universitetlərlə qarşılıqlı əlaqədə olmalıdır və qrup yoldaşları arasında bu müəyyən bir fikir formalaşmalıdır ki, gələcək karyerasında nə qədər bunları irəli gedə bilərlər və necə tövhə verə bilərlər və bu yöndə isə iki faktoru mən götürmüşəm, dil və iş faktorları və görəcək ki, yoldaşı daha çox qabağa gedir, yəni burada məsəl üçün daha çox dil bilir və daha yaxşı bilir və bu zaman çalışacaq ki, daha yaxşı öyrənsin dilləri və xarici dilləri və necə deyim, gələcək inteqrasiya eləsin öz üzərində. Bu sizin fikriniz. Bəs sizin fikriniz? Bizim valideynlərimiz 70-ci, 80-ci, hətta 60-cı illərin adamıdır, SSRİ dövründən gələnlərdir. Onların daxilində belə bir xüsusi qorxu var. Məsələn, millət axarla gedirsə, mənim övladım da o axarla getməlidir. Cəmaatın uşağı deyilən bir məfhum var. Məsələn, əgər o uşaq gedirsə, cəmaatın uşağı universitet oxuyur, niyə sən oxumayasın? Bu da fərdi daha, hamıya şamil etmək məncə düzgün olmazdır. Hamıya şamil etmirəm, amma SSRİ-lə gələn valideynlərdə bu fikir 100% var. Fikir bildirmək istəyənlər qaldısa, buyursunlar. Mövzu çox şaxəli, çox maraqlı, çox aktual bir mövzudur. Doğrudan da nədir intellektuallıq, nədir intellekt axını? İntellekt axını ziyalılıq deməkdir məncə. Və bayaqdan çıxış edənlərin fikrini dinləyirəm. Bir dilçi olaraq, bir ədəbiyyatçı olaraq və bir müəllim olaraq mənim fikrim budur ki, intellekt axını üçün məkan, zaman, dil anlayışı olmamalıdır. Hər bir gənc, hər bir şəxs, hər bir vətəndaş öz intellekt axınının içərisinə özünü daxil eləməli və bu proseslərin bir növ iştirakçısı olmalıdır. Və mənim fikrimcə, müasir dövrdə Azərbaycanda intellektual səviyyəsi yüksək səviyyədə olan həm müəllimlər, həm də gənclər var. Azərbaycan gənci intellektual səviyyədə istənilən elm, dini, siyasi, incəsənətin, mədəniyyətin müxtəlif sahələrində fikir yürüdə bilər, analiz eləmə qabiliyyətinə malik ola bilən, danışa bilən, yaza bilən bir toplumdur. Bunun üçün dil önəmli bir faktor olsa da əsas faktor deyil. Əsas odur ki, Azərbaycanda, Şahin müəllim bayaq çox gözəl qeyd elədi, vaxtilə Qori seminariyasında təhsil alan bizim böyük aydınlarımız, ziyalılarımız oldu, Cəlil Məmmədquluzadə, Nərman Nərmanov və adlarını sadalamadıqlarım. Onların işığı 100 illər sonra da öz əksini tapır və mən inanıram ki, həm xaricdə, həm Azərbaycanda təhsil alan hər bir gəncin əsas ideyası vətənpərvərlik və o ziyanın işığına Azərbaycanı toplamaq olmalıdır ən və ən önəmli faktor budur ki, bunun üçün məkan, zaman anlayışı yoxdur. Çox sağ olun. Bəli, dövlətimiz də gənclərimizin xaricdə təhsil alması ilə bağlı kifayət qədər proqramlar gerçəkləşdirirlər. Şahin müəllim də özü bunu vurğuladı ölkəmizin gələcək inkişafı naminə. Sonda bütün ekspertlərimizin fikirlərini eşidək Şahin müəllim. Sonda qısa olaraq bu intellektual mübadilə ilə bağlı, intellekt mübadiləsi ilə bağlı nə demək istərdiniz gənclərimizə? Gənclərə. Bəli. Gənclər deyə bilərdim. Elə hər kəsə. Gənclər deyə bilərdim ki, siz belə intellektual intellektə malik olun ki, siz buradan gedəndə biz heyflənək. Bəli. Buyurun Zümrüt xanım.
Mən belə gənclərə mesajım, böyük bir mesajım yoxdur. Özünüzü inkişaf etdirin, daimə üzərinizə işləyin. Yəni, yeni bir şeylər deməyəcəm. Sadəcə olaraq vurğulamaq istəyərdim ki, Azərbaycanı da tanıyın. Çünki mən görürəm ki, bizlər özümüzü də tanımırıq. Misal üçün, Camping Azərbaycan çox yaxşı təşəbbüsdür. Turlar təşkil edirlər. Öz işlərimizdən məlumatlı. Öz işlərimizdən də məlumatlı olmalı. Bizim digər işi, yəni cəmiyyətlərimizə də yardımçı olmalıyıq. Platformalar yaratmalıq, təşəbbüskarlıq olmalıdır. Bir də ki, kommunikasiya olmalıdır. İstəyərdim ki, sizlər şəbəkənizi genişləndirəsiniz və hər birinizlə də ünsiyyət qura biləsiniz. Və bunları da digərlərə çatdırasınız. Yəni, tək Bakıda yerləşməsin bu resurslar. Hamısı oralara da çatsın. Çox sağ olun. Elmar müəllim. Mən demək istəyirəm, sadəcə imkanları axtarsınlar və həmin imkanlardan faydalansınlar. Yəni, axtarışda olsunlar daima və əminəm ki, tapacaqlar. Sadəcə axtarışlamaqlar. Şöylə xanım. Mən də tam razıyam kolleqaların fikri ilə. Yəni, çalışın hər zaman, yəni, universitetdən kənar, 6-dan sonraki həyatınızdan kənar daima axtarışda olasınız. Çünki doğrudan da, yəni, imkanlar var, yəni və kimin doğrudan da həvəsi var, kimin qarşısında məqsədi varsa, o məqsədə çatacaq. Ona görə yəni çağırıram ki, hər kəs daimi öz üzərində çalışsınlar. Təşəkkür edirik ekspertlərimizə, eləcə də zalda əyləşən qonaqlarımıza. Çox sağ olun. Bugün intellekt mübadiləsindən danışdıq və nəzərə alaq ki, ümumiyyətlə intellekt mübadiləsi, fikir mübadiləsi, təhsil fərq etməz. Yəni bütün bu mübadilələr sonda vətənimizin, ölkəmizin inkişafı naminə yönəlməlidir. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.